Pavel Adyalnov deyir ki, onun Londondakı Pushkin evindəki son sərgisi hazırda Rusiyada baş verən humanitar fəlakətdən Kremlin Ukraynanı işğal etməsinə səbəb olan tarixin gizli əlamətlərini aşkarlamaq cəhdindən bəhs edir. Bu rəsimdə tərk edilmiş raket şaxtasında saxlanılan köhnə sovet əskinazları göstərilir. Əslində bu 1990-cı illərin əvvəllərində baş verir. Sovet İttifaqının dağılmasından sonra şok terapiyası islahatı adlanan bir neçə böyük pul islahatları həyata keçirildi ki, bu da böyük miqdarda dəyərsiz kağız pulların meydana gəlməsinə səbəb oldu. Adyalnovun yeni evi olan Londondakı sərgisi yenicə başa çatıb. 43 yaşlı rəssam kommunizmin süqutu fonunda böyüyüb. Onun əsərləri Rusiyanın soyuq müharibədən sonraki ədalətsizlik hissinin parodiyasıdır. Bu, hazırki təbliğatda çox fəal şəkildə istifadə olunan alçaldıldığımız, diz çöktürüldüyümüz haqda bir narrativdir. Və biz indi nəhayət ayağa qalxırıq və bütün dünyaya nə qədər güclü olduğumuzu göstəririk. Putinin Sovet İttifaqının dağılmasının 20-ci əsrin ən böyük geosiyasi fəlakəti olduğu ifadəsi çox xarakterikdir. Ukraynaya qarşı təcavüzlə başlayandan qısa müddət sonra Rusiya müharibəyə qarşı çıxanları cinayətkar hesab edən və həbslə cəzalandıran qanun qəbul etdi. Minlərlə insan həbs olundu. Adyalnov kimi yüz minlərlə Rusiyalı ölkəni tərk etmək qərarına gəldi. Ona ölkənin qlobal istedad proqramı çərçivəsində Britaniyada yaşamaq üçün viza verilib. Mənim arxamdakı bu əsər bir nəsil adlanır. Söhbət vətənini tərk edən, heç bir perspektiv görməyən, orada yaşamağa, tərəqqiyə və işləməyə davam etmək imkanı olmayan insanlardan gedir. Sərgidəki yekun əsərlər Ukrayna müharibəsindən bəhs edir. Bu əsər Kargo 200 adlanır. Bu, ölülərin cəsədlərini daşıyan soyuducudur. Bu sərgi üçün yaradılan son əsərdir və mən onu çəkmək qərarına Putin səfərbərlik elan edəndə gəldim. Mən döyüşə gedəcək, silaha sarılacaq və öldürüləcək insanların taliyyə haqqı düşünürdüm. Adyalnov deyir ki, Rusiyadan qaça bilməyən, çoxu müharibəyə qarşı olduqlarına görə həbs edilən digər sənətçiləri də, sənətçilərin də taleyini işıqlandıracağına ümid edir.